bakmır. He? Bunlar ancak pul kudurduk bunları. Köçürdüğün, gönderdiğin kulları yiyip demlenirler burada. Bunlar hiç kime yazığa, yüzüğe bakmırlar. Kanalımıza Ağdam rayonundan gələn şikayetler səngimək bilmir. Belə ki, növbəti şikayetçi Ağdam rayon 4 yol 1 qəsəbəsində yaşayan Əliyeva Nübar Namaz qızı bildirir ki, müharibə zamanı onun da evinə ziyan deyib. Dəymiş ziyanla bağlı icra hakimiyyətinə Nübar Əliyeva müraciət etsə də, hələ də icra hakimiyyəti bir nümayanda ayırıb evə baxış keçirməsini təmin etməyib. Şikayetçi deyir ki, bir pəncərəsi qırılana 1000 manat pul, Valeh Vüsal və Vaqif müəllimin yazdığını və Ağdamda haqsızlıq edildiyini, rüşvətxorluğun baş verdiyini bildirir. Nübar Əliyeva Prezident İlham Əliyevdən bu məsələ ilə bağlı yardım istəyir. Ağdam rayonunun 4 yol 1 qəsəbəsində yaşayıram. Əliyeva Nübar namaz qızı. Üzümü tutub hörmətli prezidentimə deyirəm. 44 günlük müharibədə erməni ateşi məruz qalmış mənim bu evim. Çox qəzalı vəziyyətdədir. Mən neçə dəfələrlə icra hakimiyyətinin nümayəndələrinin özünün, hətta özünün yanına getdim. Dedim, mən utanıram, prezidentə yaza bilmirəm. Prezidentin, Allah prezidentimizə dəyməsin, yerimizi yurdumuzu alıb. Mənə kömək edin, bu evi qəzalı vəziyyətdən çıxardım. Deyir, get gəlirik. Xəqan müəllim, get, Vüsal müəllim, get. Bu 4 ayda, hörmətli prezidentim, hələ də gözləyirəm, icra hakimiyyətinin heç bir nümayəndəsi bura gəlmir. Hətta o siftə gəlib buraları çəkəndə mən getdim onların qabağına, dedim, xahiş edirəm, bizim evin qəlpələrini də çəkin. Dedi ki, get xala, sabah gəlir, hələ də gözləyirəm, gəlirlər. Bir dənə pəncərəsi qırılana, Vüsal müəllim, Valeh müəllim, Vaqif müəllim yazır ona 1000 manat pul, hətta evinə hər şey dökür. Yaxşı, mən onları istəmirəm. Hamısı mənim prezidentimə qurban. Çünki bizim yerimizi, yurdumuzu alıb 44 gün müharibədə. Ona minnətdaram. Ondan utandım, ona yaza bilmədim. Amma vadar oldum, ev uçur, gücüm çatmır. Pəncərələri, uşaqlarım gəldi bir təhər, pul komaladılar, düzəltdilər. Amma bu icra hakimiyyəti, bu Vaqif müəllim məni belə aldatdığına çox belə şəkərim qalır, şəkər xəstəsiyəm, ikinci qrupu əliləm yoldaşımda, özüm də xahiş edirəm, hörmətli prezidentim, üzümü sizə tutub deyirəm, siz bu adamın haqsızlığını bir baxın, sizə qurban olun. Mən o qədər hiss keçirirəm ki, çox haqsızlıq gedir. Çox rüşvətxor gedir. Sizə xahiş edirəm, qurban olum sizə. Ay hörmətli prezidentim, mən səndən utandım, sana ərzə yaza bilmədim, sana bildirə bilmədim. Ancaq məni bağışla, vadar oldum, mənə köməkli elə, məni qəbul elə. Qoy, bu rüşvətxor məmurların əlindən canımı qutarım, sana deyim. Çox haqsızlıq gedir. Bir şunurun qırılanı gedir. Valeh müəllim qohumudur, Vüsal müəllimin qohumudur, Vaqif müəllimin qohumudur. Verdiyin evləri, Allah verdiyi ev Valeh müəllim, hamısını satıb, qoyub cibinə. Buradakı hamı ev adamlardır, yüzdə bir adamdır evdə qalan. Xahiş edirəm, Valeh müəllim Sovet sədrliyi qoyub, indi də JEK-də işləyir, ancaq rüşvətxorluq edir. Sizin ayırdığınız pulu, bu bizim məmurlar, bir dənə pəncərəsi qırılana 1000 manat pul, nə qədər yardım, mən onu istəmirəm. Üzümü tutub sizə deyirəm ki, sizə qurban olun, mənə kömək elə, mənim evim çökür, qorxuram uşaqlardan. Bu məmurlar baxmır, bunlar ancaq pul qudurduq bunları, köçürdüyün, göndərdiyin pulları yeyib, dəmlənirlər burada. Bunlar heç kimə yazığa, yüzüğa baxmır. Mən də rüşvətə çox zidəm, heç kimə rüşvət vermərəm, ona görə gəl, mənim evimə baxmıyam. Xahiş edirəm, üzümü tutub sizə deyirəm, məni qəbul eləm, buranın haqsızlığını sizə danışacaq.